Abşeron rayonunun Saray kəndində 2 nəfər dəm qazından zəhərlənərək ölüb. Qəzada ölənlər 1960-cı il təvəllüdlü Yusifov Siyasət Mirzə oğlu və 1963-cü il təvəllüdlü Əliyev Kamil İsmail oğludur. Üçüncü qurbanın adı və soyadı hələ heç məlum deyil. O xəstəxanaya yerləşdirilib. Onun vəziyyəti ağır kimi qiymətləndirilir. Qeyd edək ki, onların hamısı tikintidə işləyirdilər və birlikdə kirayədə yaşayırdılar.